Şəmkir rayonu ərazisində yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun 389-cu kilometrliyində qeydə alınıb. Yol patrol xidmətinin çavuşu 1984-cü il təvəllüdlü Malik İbadoğlu Məhərrəmovun idarə etdiyi 20CF267 dövlət nömrə nişanlı Mercedes markalı şəxsi avtomobillə 1968-ci il təvəllüdlü İlqar İslamoğlu Aslanovun idarə etdiyi VAZ-2101 markalı avtomobil toqquşub. Nəticədə VAZ-2101 markalı avtomobilin sürücüsü və həyat yoldaşı 41 yaşlı Təranə Aslanova ölüblər. Onların meyidi Şəmkir rayon məhkəmə tibbi ekspertizanın morguna aparılıb. Digər sürücü isə yüngül bədən xəsarətləri alıb. Qeyd edək ki, Mercedesin sürücüsü Malik Məhərrəmov Şəmkir rayon polis şöbəsi dövlət polis bölməsinin yol polis xidmətinin serjantıdır. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi açılıb. Qəzanın dəqiq səbəbləri aparılacaq avtotexniki ekspertizanın rəyindən sonra bilinəcək. Gülşanə Mustafayeva, Yurt Xəbər.